Herkese salam. Necəsiz değerli izleyicilerim? Boğazım tutulub, üzürlü sayın. Arkadaki görüntüye göre de üzürlü sayın. Çünkü hava çok pisdir. Məcburiyyətlə geyimlərimizi evə səririk. Deməli, 2 gün bundan qabaq Instagramda demiştim ki, sorğu suallarını koyacağım, sorğu butonu koyacağım ve herkese tam səmimi, tam belə içdən cavab verəcəm və ümid edirəm bu sorğu suallarla da siz də yetinərsiniz. Instagram sorğu sual butonum, baxın, bəlkə də 1000-dən çox sual var. Təbii ki, burada eyni olan suallar dəhşət çoxdur. Buna görə də mən çalışacağım eyni suallara, yəni bir dəfə cavab verim. Çünki dəhşətli dərəcədə eyni suallar dəhşətli dərəcədə çoxdur. Baxın, nə qədər edirəm bitmir. Ona görə də qalxırıq ən yuxarı. İlk sualımız. Siz niyə belə gözəlsiniz? İlk öncə təşəkkür edirəm. Bunu Həşim Hüseynova 484 yazıb. Təşəkkür edirəm. O sizin gözəlliyinizdir. Mənə baxıb gözəl görürsünüzsə, hamıdan gözəl demək ki sizsiniz. İkinci sualım handım.ad 28-dən gəlib. Məsələn, adı bu formadadır. Deməli, yazıb ki, Ofeliya xanımla danışırsınız. Bu tip suallar dəhşətli dərəcədə çoxdur. İkinci olduğu üçün də buna sırası cavab verəcəm. Ofeliya ilə bəli danışıram. Demək olar ki, bir gündən bir yazışırıq. Nə bilim, elə olur 2 gündən bir yazışırıq. İnşallah Allahın izni ilə övlad olacaq. Bunu çox soruşmuşsunuz ki, təbrik eləmişəmmi falan filan. Aramızda bir balaca inciklik var idi. Daha doğrusu mən ondan incimişdim. Amma təbii ki, bu inciməyimə baxmayaraq özü mənə addım attı. Məndən soruşdu ki, məndən niyə incimisən? Mən də bunun açıqlamasını verdim. Verəndən sonra o məni anladı, mən onu anladım. Mənim təbii ki, inciməyim də boş yerə idi. Yəni elə deyilmiş də, inciməli olduğum səbəb o formada deyilmiş. Opşumda bir sözlə danışdıq. Məndən balacası üçün hədiyyə də istəyib. Nə mənada balacası üçün, yəni Əsnaf üçün bizim mağazadan kukla istəyib. Neçə vaxt elə onun axtarışındayım. Deyir ki, gəlim kuklanı götürüm falan filan. Sonra balaca inşallah olacaq övladı üçün bir şey var. Onu mən öz öhdəmə götürmüşəm. Özünə də söz vermişəm ki, inşallah görüşən kimi ilk sənə onu mən verəcəm. Yəni onu mən alacağım. Qoyma heç kim alsın. Yəni bir sözlə bu tam səmimi cavabdır. Sadəcə olaraq göstərmirik və yaxud nə bilim görüşmürük. Niyə görüşmürük? Bizim əlaqəmiz axırıncı dəfə rayondan gələndən sonra kəsildi. Kəsildi necə? Yəni onların başı öz işlərinə qarışdı, ev tikdirirlər, bilirsiniz. Allah xeyirlərin versin. Öz evlərinə qarışdı. Elə onlar Bakıya gəlir, hər dəfə material alır, çıxır gedir. Material alır və ya çəkiliş edir, çıxır gedir. Həmçinin də bizim. Bizə çox dəstək oldular YouTube platformasında. Bizim YouTube'umuzun olmağına baxmayaraq biz vloglar çəkməyəcəyik, ancaq shortslar atırdıq. Bunda bizə yol göstərdilər. İlk öncə onu da hər zaman heç vaxt itirmirəm. Hər dəfə də kim soruşur deyirəm. Bunda bizə dəstək oldular. Təşəkkürümü bildirirəm buradan. Bizə yetəri qədər dəstək olub bizi YouTube üzərindən dəstəklədilər davam eləməkdə. Ondan sonra onlar öz işlərinə baxdılar. Məncə bunun üçün bizim qarşılaşmamız bunun yönündə idi. Sağ olsunlar, təşəkkür edirəm. Bir sözlə qısa və konkret, heç bir küslüyümüz, incikliyimiz qəti bir şəkildə yoxdur. Danışırıq da. Hətta qoyun dənə sorğu butonundan çıxım. Mən sizə prosta belə göstərəcəm. Baxın mesaj yerində. Axırıncı səfər onunla yazışmışam. Cumartesi 4-cü gün, hə? Dünən yox, dünən. Bugün 5-ci gündür. 4-cü gün. 6-cı gün. 6-cı gün. Mən qarışdıra bilərəm. Baxın, yenə kukla haqqında yazışmışıq. Yəni yazışmalarımız var. Baxın, smayliklər, gülürük bir-birimizə. O mənə kalp atır, gül atır. Mən bu arada bu geyim giymişdim, qara geyim. Orada mən yazmışdım ki, sənə belə paltar çox yaraşır. Həmişə belə geyim yazmışdım. Çox sağ ol. Bugün hamı bunu yazıb. Vəsiyo, bundan sonra geyinərəm. Yəni gördüyünüz kimi heç bir küsülüyümüz, inciliyimiz yoxdur. Qısa və konkret. Qaydaq sorğu butonumuza. Deməli. Qaydaq. Deməli. Bilirəm bunu görəcəksən. Səni hər kəsin hamıdan çox sevirəm. Bu mənim fanımdır. Gözəl fans. 2 dənəsi ilə. Təşəkkür edirəm. Mən də səni çox sevirəm. Var olasan. Onsuz da cavab vermirsiniz, yenə deyim. Ofeliya xanım ilə niyə danışmırsınız? Məncə buna mən cavab verdim. Yetəri qədər kifayət edir. Lənkərana nə vaxt gələcəksiniz? Ümumiyyətlə biz elə axırıncı dəfə rayona Ofeliya ilə getmişdik. O gündən bu yana rayona getməmişik. Amma planlaşdırırıq ki, gedək.
Sevilirsən hər zaman. Təşəkkür edirəm. Salam gözəl bacı, ofişin nömrəsini mənə verə bilərsiniz. Bu tip suallar həddindən artıq çoxdur. Birincisi, mənim ixtiyarım yoxdur. Mən qələt eləyərəm. Nəinki mənim, bu hamıya aiddir. Kimsə də mənim nömrəmi verə bilməz. Yəni hansısa blogerin izləyici olaraq. Yəni onun nömrəsini mənə yazıb çox istəyirsiniz. Buna mənim ixtiyarım yoxdur və bunu mən əsla eləmərəm. Oğlan uşağı düşünürsünüz. Son zamanlar çox uşaqlar haqqında falan çox düşüncəm, dəhşət çoxdur, amma maalesef mən 2 dənə əməliyyat keçirdiyim üçün bu hal-hazırda mümkünsüzdür və təbii ki, övlad ümumiyyətlə uşaq istəməməni düşünsək, mən bunda qərarlıyam ki, heç uşaq istəmirəm. Çünki düşünürəm ki, Alisa indiki zamanə üçün Alisanı böyüdək, oxudaq, ona ev eləyək, özümüzə ev eləyək, yaxşı bir gələcək quraq. Yenə də qismət. Gözəl nə olar, gözəl bacı nə olar, mənə cavab ver də, səni çox sevirəm, anamla oturub sənə baxırıq. Öpürəm anavı əllərindən, sənin yanaqlarından. Ən böyük arzunuz nədir? Ən böyük arzum hal-hazırda 2 dənə şeydir. İlk növbədə hər kəs bunu istəyir, mən də bunu istəyirəm. Canımızın sağlam olmağı, övladımın canının sağ olmağı və təbii ki, evimizin olmağı. 17 prodan razısınız. Elə şeylər var ki, razıyım, elə şeylər var ki, razı deyiləm. Belə çəkiliş üçün idealdır. En çok taciri sevirsən, yoxsa Alisanı? Təbii ki, ben bir anne olduğum için. Hal-hazırda tacir monitör arxasındadır. Telefonun arxasındadır daha doğrusu. Övladımı sevirəm, amma atasını da sevirəm. Ofeliya ilə bağlı suallara cavab verdim. Sualım yoxdur, çox sevirsiniz. Sadəcə möhtəşəmsiniz. Təşəkkür edirəm. Sizə sualım yoxdur. Sizə qəlbiniz kimi gözəl həyat arzu edirəm. Alisi də öpərsiz əvəzində. Bunu Əliyeva 15 yazıb. Təşəkkür edirəm. Allah hər kəsin qəlbinə görə versin. Çox sevirəm sizi. Canlı açın, Alisa üçün darıxmışıq. Niyə açmırsınız? Canlı yayım ümumiyyətlə son vaxtlar açmıram. Az-az açıram yəni. Xəyanəti bağışlayarsınız, heç olub. Xəyanəti bağışlayaram, təcir. Əsla. Sizi məşhur edən ilk video necə yaranıb? Mən subay vaxtından mənim TikTok hesabım 150 min idi. Orada da məşhur edən videom mənim rus dilində danışırdım ki, mən rus dilində danışa bilmirəm. Rus dilində şeir demişdim. O videom hardasa 1 milyona yaxın baxış tutmuşdu. Bir də bilirsiniz hansı mahnı oxuram. Ti maladoya, maladoya. O videom məni çox məşhur edib. Bizim hal-hazırda səhifəmizdə ən çox baxış olan video 30 milyon səhv eləmirəmsə Alisan videosu. Yəni ki, gözəl məndən sonra daha məşhurlaşıb, bu özünü dökməli idi bura. Alisan videosudur, Alisan. Yəni mənim özümdən söhbət gedir də, məni məşhur edən, yəni o videom olub ki, mənə də oxuduğum. Qorxulu videolar. Onlar bizim ikimiz haqqında sual verir, səndən demir. Sizi məşhur edən. Belə də ki, onda yəni məşhur edən bizim mən nişanda fit çalma videom olub. Ona görə bizi bütün dünya tanıyıb. Belə. Çox sevilirsiniz. Təşəkkür edirəm. Qorxulu videolar nə vaxt gələcək? İnşallah tez bir zamanda gələcək. YouTube'da adımı çəkərsən, adım Təxminədir. Səni çox sevirəm. Təxminə, mən də səni çox sevirəm. Var olasan, canımsan, gözümsən. Bilirəm yorulursunuz. Bunu da deyim mənasızdır, amma yenə də gündür. 2 dənə video atın, sizi sevirəm. Gündə 2 dənə video atın, sizi sevirəm. Gündə 2 dənə video maalesef ata bilmərik. Həm siz yorularsınız, həm də biz. Salam gözəl bacı, sən YouTube'da izləyirəm, kanalda abunəyim. Abbasova 81. Öpürəm səni həyatım. Telefon biraz yuxarı tutun, yuxarı baxaraq ox. Tamam. Mənə niyə cavab vermirsiniz? Nə yazmısan həyatım? Bir dənə onu yazmısan ancaq pis. Neçə kilosunuz? Hal-hazırda çəkimlə bağlı heç bir məlumatım yoxdur. Təxmin deyə bilərəm. De. 63, 58, 63. Eltinlə qaynım ayrılıb, şəxsi deyilsə pis başa düşmə. Eltinlə qaynım ayrılmayıblar. Sadəcə olaraq inşallah hərəsinin başları öz işlərinə qarışıb. Allahın izni ilə yaxın bir zamanda da inşallah onların da xəbərini eşidərik. Ailədə neçə uşaqsız Sadət xanımla danışırsınız? Ailədə 4 uşağıq ki, 2 dənə sual dalbadal vermişsən. Sadət xanımdan bəri salam sağlığımız var. Bununla da bağlı çox suallar yazırsınız ki, niyə görüşüb əvvəl kimi videolar çəkmirsiniz? Bizim münasibətimiz, yəni gediş-gəlişimiz çoxdan kəsilib. Bunun da səbəblərini zaten Sadət də 50 dəfə verir, mən də 50 dəfə vermişəm. Düşmən deyilik, salam sağlığımız var, ortaq şeylər var ki, onunla bağlı o mənə yazır, soruşur, mən ona cavablayıram. Yəni belə şeylərdə diyalogumuz var. Amma yenidən görüşüb video çəkmək, yəni bir-birimizin evinə gedib gəlmək məncə bunlar alınmaz. Çünki istəsək də əvvəlki kimi ola bilmərik. Nə o məndən ola bilməz, nə də mən ondan ola bilmərəm. Amma belə hər zaman hörmətini saxlayıram. Həmişə də elə olacaq.
Gözəl bacı, səni çox sevirəm. Gülü bacı ilə dalaşmısınız. Niyə sizə gəlmir? Ravi və Xalidə bacı vloqlarda gəlsin. Ravini sevirəm. Xalidəni də çox sevirəm. Gülünlə də heç bir problemim yoxdur. Gülün də həmişə ki, məndə necə yeri var, o formada da var. Sadəcə olaraq əlaqəni kəsməyi, belə deyim də, gəlin buna net olaraq açıqlama verim. Mən Gülün mənim bir videomu paylaşmışdı TikTok hesabında, kofe satdığı səhifəsində. Tam səmimi cavab verəcəm. Ola bilər mən haqsızam, indi siz özünüz bildirərsiniz. Videomu paylaşmışdı, Taci də özü bilir. Bildim də hansı videonu deyirəm. Və onun altından çox iğrənc yorumlar yazmışlar mənim üçün və Taci üçün. Mən də Gülüyə yığdım, dedim ki, Gülü, o videonun altındakı, Gülü də o yorumları silmirdi. Hamısına cavab verirdi. Mən də əsəbləşdim bir mənalı olaraq. Çünki mən həmişə YouTube'da Gülüyə pis yorumlar yazanlara hər zaman o yorumları silmişəm. Özü məndən tələb edib, özü tələb eləməsə belə silmişəm. Mən Gülüyə yığdım, dedim ki, həmin bu Ravigillə barışdığımız dönəmlərdə. Mən Gülüyə yığdım, dedim ki, Gülü, o videonu sil. Mənə ağızlarına gələn yazılar var da, indi demirəm. Nəysə, pis insanlar var. Çox pis tərbiyə sözlər yazırdılar. Sonra Tacir ona səs atdı ki, Gülü, o yorumları sil və yaxud videonun yorumlarını bağla. O gündən bu yana Gülü bizdən inciyib, mənim o sözümün qarşılığında düşündü ki, məni başqası öyrədib onun üstünə salıb, amma qətiyyən əsla, yəni düşüncəsi olan insan düşünər ki, yəni bu insan haqlıdır da, bu yorumlarda bunu söylürlər. O vaxtdan Gülü aramıza sərhəd qoyub, mən də o sərhədə hörmətlə yanaşıram. Başqa, yəni heç vaxt arxasıca kimsə danışmayıb mənimlə, nə də mən danışmağına icazə verməmişəm. Yəni səbəb budur. İndi ola bilər mən haqsızam, ola bilər o haqlıdır, bilmirəm. Yəni də Allah'a bilsin, özü bilsin. Mən hər zaman olduğum yerdəyəm. Buna da cavab verdim, çünki Gülü ilə bağlı çox suallar yazırsınız, onları oxumayacağım. Salam, necəsiz? Mənim adıma yeni videonuzda zəhmət olmasa deyə bilərsiniz. Adım nədir? Adımı yazmamsa, amma buradakı adımı oxuyuram. Mehbarə Dadaşova. Öpürəm səni həyatım. Çox səmimi qadınsınız, sizi sevərək izləyirəm. Mən də sizi çox sevirəm. Kosmetik əşyalarınızı hardan alırsınız? İnanın ki, hər yerdən alıram. Axırıncı dəfə Aylardan almışdım, Həzə sınavdakı olan mağazadan. Bir də dünəmlərim Oliviyadan almışdım, üzümə baxım falan almışdım. Yer çatmadı deyə yazanmadım. Onları daha çox görmək istəyirəm vloglarda. Ne yazmışsan? Oxuyamadım. Bunu yuxarıda oxuyaram. Yazmışsan yer çatmadı deyə onları daha çox görmək istəyirəm. Vlogları uzun çəkin. Çox gözəlsiniz. Həqiqətən mən də sizin kimi gözəl ola biləm. Tacir abi çox şanslı. Tacir abi siz çox şanslısın. Həyatınızdakı ən çox sevdiyiniz 3 nəfər. Birinci növbədə Allahım, ikinci növbədə qızım və yoldaşım. Başqa heç kimi sevmirəm mən. Ofuşla küsmüsüz, Aydın cavab verdi. Buna da cavab verdim məncə. Güllə danışmırsınız deyəsəm, buna da cavab verdim. Gözəl Saadətlə niyə küsübsünüz, buna da cavab verdim. Saçınızın tökülməsini deyə istifadə etdiyiniz sprey zəhmət olmasa. Saçımın tökülməyini spreyi mixey qaynatmışam. Bir də nə qaynatmışam? Hə, biberiyə otu. Biberiyə mixey, bir də lavroz. O üçünü qaynatmışam. Saçımı hər axşam tətbiq edirəm. Alisan 2 yaşında restoranda olacaq. Alisan 2 yaşına abartılı eləməyəcəyik. Hətta düşünürük ki, inşallah Allah bizə qismət eləsə, xaricdə keçirlərik Allahın izni ilə. Baxaq. Üz baxımı olaraq hansı məhsullardan istifadə edirsiniz? 2 gündür ki, bunlardan istifadə edirəm. Çünki gözaltılarımı salonda sizə göstərmişdim. Dəhşət qaradır. Bu Lopren gözaltı serumudur. Bu isə üzdəki çıxılı səpkiləri falan aparır. İndi bunlardan 2 gündür istifadə edirəm. Sonucu olaraq inşallah baxaram, yaxşı olsa sizinlə bölüşərəm. Qəvvəyə keçirməyi düşünürsünüz. Elə bir düşüncəmiz var idi, amma sonradan nədənsə vazgeçdik. Hamısı burada Ofeliya ilə Gülünü falan soruşursunuz deyə keçirim, çünki onlara cavab verdim. Salam, necəsiz? Qaynangil Ağdaşın hansı kəndindəndir? Hansı kəndindəndir? Bilmirəm. Onu soruşub deyərəm. Yadımda deyil daha doğrusu. Pirəzə. Pirəzə. Salam, hər zaman yazıram, cavab yazmırsınız. Onsuz da amma sizi çox sevirik. Hər zaman xoşbəxt olun. Çox sağ olun. Təşəkkür edirəm. Var olasınız. Çox pozitivsiz. Ailəlicə bütün vloglarınızı izləyirəm. Zəhra Tahirovu. Öpürəm səni. Təşəkkür edirəm. Tacirlə aranızda neçə yaş fərq var? Tacirlə aramızda 1 yaş fərq var. Cəmi cümlə 1 yaş. Küstüyün insanlarla yenidən barışmaq istəyirsən? Qətiyyən. İnsan küsəndə küsə bilər də, inciyə bilər. Amma bizdə bilirsiniz necədir? Məsələn, mən falan kəsdən küstüm, hə. Gedirlər, başlayırlar arxayca 1000 dənə söz danışmağa. Amma düşünmürlər ki, sabahsı gün üzbəüz gələ bilərik, sabahsı gün
oturub masada danışdığın adam gəlib onu mənə çatdıra bilər. Elə şeylər eşidirəm ki, ona görə nə bilim, əsla əvvəl kim ola bilmirəm. Salam gözəl xanım, əsl adınız nədir, sevilirsiniz? Bu sualı oxumadım sayıb, çünki gerçək adımı söyləməm. Bəlkə deyim gerçək adımı. Deyim də nə var ki burada? Yəqin eynisən ki. Mənim əsl adım deyəndə ki, qızlar, mənim adım gözəldir. Sadəcə olaraq uşaq vaxtı dədəm götürüb adımı anasının adı qoyub. 3 aylığından sonra da mən nənəm baxıb ancaq Təranə nənəm. O da götürüb adımı gözəl qoyub. Atamın anasına zəhləsi gedib deyə o adla məni çağırmaq istəməyib. Ona görə adımı dəyişib gözəl qoyub. Metrikada prosta tamıcı ilə yazdırıb deyə şey eləyənmədim. Ən sevdiyim tiktoker kimdir? Ən sevdiyim tiktoker kimdir? Ən sevdiyim Gözəl tacir. mənim. Hədə sən. Mənim. Ay aşkım, 15 yaşım var. Yenə cəmi izləyirəm, kuklam istəyirəm. Sənin kimi gözəl olum. Can, sən 15 yaşın varsa, əminəm ki, sən dünya gözəlsən. Ay aşkım. Sən əminəm ki, dünya Bir dəfə gözəlsən. canlıda uşaq yazmış deyib. Gözəl bacımadır. Mən də sən satacağım. Mən şantaj eləyir. 2026 ildə ən böyük arzum evimizin olmağı. Çox arzulayıram bunu. Uşaqlığına qayıtsaydım nə edərdim? O qədər şey var ki, Allah haqq. Hansını deyim? Bəs demişdiniz, anam yoxdur mənim üçün. Harada demişəm o sözü tacir? Ola bilər, deyə də bilərəm, mənim ağzımın ayarı yoxdur. Adını özüm qoysaydım, nə qoyardım? Məncə gözəl mənə yaraşır. Elə düşünürəm. O haqda heç düşüncəm olmayıb. Ən sevdiyim meyvə hansıdır? Ən sevdiyim meyvə. Düşündüyünə görə bilmir arkadaşlar. Özün bilsən sağlamırsan. Nə bilim, mən bütün meyvələri yeyə bilərəm. Hansı ki onlara baxırsam, taşacaq bu deniz, uzaq şehir. Sonra güllər və günahlar. Bütün ki onlara baxıram. İndi isə takmışam doktorlara. Salam, siz uşağınıza simes uşaq yeməyi verirsiniz, deyirsiniz, əmət olmasa. Mən simesi haradasa bir aydan çox da Alisada kəsmişdim və bu Alisada çox pis qəbizlik yaratdı. Ona görə yenidən 2 gündə hər axşam simes verirəm. Salam adı da Nutella'dır. Bəli. Salam gözəlim, adın kimi özünə görəsən. Çox sağ ol, Asenli, belə görəsən. Təşəkkür edirəm. İkinci uşaq fikrim var, sənə analıq çox yaraşır, valla. Fikrim yoxdur, yenə də qismət. Tək şey səninlə arkadaş olmaq istəyirəm. Göy üzlü xəyallar. Aşkım, təşəkkür edirəm. Çox sevirəm sizi. Çox sağ olun. Bürcünüz nədir? Gözəl bacı, bayram mübarək. Sən də bayram mübarək həyatım. Queen Hicab. Bürcüm Qoç bürcüdür. Aprelin 12-si doğulmuşam. Tacir Əqrəb bürcüdür. Noyabrın 5-i doğum gündür. Əlavə olaraq mən sizə buna cavab verdim. Haçansa təzə evə çıxmaq fikriniz var. Təzə ev yox, öz evimizə çıxmaq niyyətimiz var inşallah. Gözəl bacı, 18 yaşlı qızlara nə tövsiyə edirsiniz? 18 yaşlı qızlara onu tövsiyə edirəm ki, ağıllı olun, məqsədinizə çatmağa çalışın. Məqsədli olun. Heç vaxt özünüzü zəif göstərməyin. Hər zaman güclü olmağa çalışın. Qoymayın kimsə sizi sözləri ilə, gözləri ilə əssin. Mən elə olmuşam şəxsən. Heç vaxt özümə söz dizdirməmişəm. Mən söz deyəni, yəni 5 qatın demişəm də. Ən sevdiyim rəng nədir? Ən sevdiyim rəng nədir? Məndən soruşsan? Yox, atamdan. Mavi. Adın kimi özü gözəl bacım, səni sevərək izləyirəm. Təşəkkür edirəm. Mən səndən yaxın olmaq istəyirəm, xanım. Çox gözəlsin, maşallah, mənə cavab verin. Təşəkkür edirəm, var olasınız. Nifrət etdiyiniz vloger. Nifrət yox, mən heç kimi şəxsən tanımıram, niyə nifrət edirəm. Amma hərəkətlərinə düşük kimi baxdığım insanlar çox. Yəni, baxırsan, sən ki, bildiyin ləzzət eləmir. Ola bilər, ola da mənə baxırlar, bilmirəm. Alisa yeni ildə aldığım bunu hardan da, onu qaynatam almışdım, mən almışdım. Onu deyənmək. Onu qaynatam, niyə bu qədər gözəlsən? Təşəkkür edirəm. Ofelia ilə vloglar gələcək. Nə bilim, yəqin ki, gələr. Bayramınız necə keçdi? Sizi çox sevirik, bayramınız mübarək. Təşəkkür edirəm. Hamı da necə, bizdə də elə. Gözəl bacı, səni çox istəyirəm. Təşəkkür edirəm. Yoldaşınız ilk hədiyəsi nə olub? Tacirin mənə ilk hədiyəsi Kinder olub. Yox, gül də almışdım. Onları hədiyyə kimi saymıram da. Böyük buket bağlatmışdım mənə. Onda da şeydə videom var TikTokda. Gözəl salam, necəsin sən? 2 qaynım var. Bəs o biri kim? Deyə bilmərəm. Qətiyyən. Gözəl bacı, necəsən? Mənim videolarıma baxın, sevərəm. Təşəkkür edirəm. İkinci uşaq, yenə ikinci. Bax, bir dənə dalbadal hamı yazıb ikinci uşaq, ikinci uşaq.
Gözəl bacı, siz çox gözəl insansınız. Vloglarda sevərək izləyirəm. Yaxşı ki, YouTube-da kanalı. Təşəkkür edirəm. Axıra kimi yazmasan ama başa düşdüm nə demək istədiyini. Səma ilə əlaqəniz var. Əlaqəmiz, yəni var, niyə yoxdur? İnşallah bu ayda övladlarım 1 yaşıdır. Çağırırlar, böyük məmnunum. Ondan gedəcəyik. Hətta tacir demişəm ki, dəst geyinək. Yəni uyğun bir şeylər geyinək. İkimiz də qara geyinək dedim. Sualım yoxdur, amma bir xahişim var. Direktoru yazdıqlarım cavab verdiniz də, sevirəm sizi. Nə? Direktoru yazdıqlarım cavab verdiniz. Anlamadım. Sizcə bir münasibəti narsist bir insana davam etdirmək düzgündür? Mən ümumiyyətlə narsistin mənasını hələ də bilmirəm. Narsist? Hə. Uyğun olmayan da məncə. Nə bilim, anlamadım. Tacirin dəyişmək istədiyiniz xasiyyəti varmı? Tacirdə bir dənə şeydən nifrət edirəm hər zaman. Və o şey məni çox əsəbləşdirir və hətta onun üstündə özümdə beynimdə fikirləşmişəm ki, mənim beynim atır da. Misal üçün, mən dalaşıram onunla. Mən danışıram, o susur. Ancaq susur. Yəni, durub adamın qulağının dibindən bir qapaz qoyar. Yəni, nə bilim, bir cavab verir, 5 qat mənə vermir. Ancaq susur. O susqunluğu məni çox əsəbləşdirir. Dəhşətli dərəcədə əsəbləşdirir. Onun da üstündə hər dəfəsində çox pis dalaşırıq. Deyirəm ki, mən danışıram, sən üçün demirsən. Sizcə bir mühəbbini oxudum. Gözəl şəklində anket qoymuşsan, nə sual verib bilmədim, çox gözəlsən, canımsan. Bu aralar necə hiss edirsiniz özünüzü gözəl xanım? Çox yorğun. Allah hamd olsun. Həqiqətən qıraqdan deyirik, gülürük, bəzi məcburiyyətlərimiz var, amma gerçəkdən çox yorğunam. Dəhşət, bu sual məni duyğulandırdı hal-hazırda. Ağlama da yaxşı. Ciddi deyirəm. Niyə ağlayırsan? Niyə dediniz Marek? Sonun altında 12 dənə üzüm yedin, sən də inşallah dualarınız qəbul olur. Əslində 12 dənə üzüm yemədim. O videonu qaynanam dedi ki, çəkər. Mən ümumiyyətlə video çəkməyi, o videonu yəni görməmişdim, bilmirdim. Qaynanam təklif edir ki, bir dənə video var, onu çəkər. Dedim, sevə-sevə çəkərik, çəkdik. Amma 12 dənə yemədim. Alisa məndən çox yedi. Salam, necəsən gözəl bacı? Səni və ailəni çox sevirəm, fanatınızam. Nicat atdan xat 50-dir. Təşəkkür edirəm. Əminəm ki, qızsan. Necəsən? Səmaya 175. Belə də bu heç, bunlar da o gün o suallarla bağlıdır. Qısqancsınız, sevilirsiniz. Qısqanc deyiləm. Tacirə niyə elə baxırsan? Qısqancam mən. Tacirə qan utdurduğum dönəmlər çox olub. Həqiqətən də bir ara o qədər qısqanc idim ki, taciri öldürmək istəyirdim də, hətta qısqanclığımdan. Ondan sonra Alisa oldu. Alisa olandan sonra biraz sakitləşdim. İndəki qısqanc deyiləm. Niyə qısqanc deyiləm? Çünki düşünürəm ki, tacir mənə bir dənə səhv eləsə, yəni o səhv xəyanətlə bağlı deyil, ümumiyyətlə mən qadına, mənə qarşı hörmətsizlik eləsə, mən tacirdən sıraz ayrılaram. Mən düşünürəm ki, qadın özünə hörmətsizlik olunursa, əgər o qadına hörmətsizlik olunursa, məncə bu kişinin seçimidir, bu səhv deyil. Düz deyirəm, başı ilə belə edir. Və tacir mənə gözü ilə belə xəyanət eləsə, əli ilə belə xəyanət eləsə, dili ilə belə xəyanət eləsə, taciri yəni heç vaxt bağışlamaram. Həyatımdan çıxarıb atarım və onu biabır eləyərəm. Gözəl bacı, hay can, gözəl, çox şirinsiniz. Təşəkkür edirəm. Alisa'ya nəcə doğulandan sonra yerlənən beşikdən falan almamışsınız. Olmuşdu may qız Alisa. Neçə vaxt belə yerlənən beşikdə yatdı. Alisa ümumiyyətlə ayaqda yatmır, qəti şəkildə. Qaynanam ancaq onun ayağına qoyur. Həmişə yanında uzanaraq yatır. Bacı, siz oğlun toyuna çağırmaq istəyirəm. Sizi çox istəyirəm valla. Oğlunuzu təbrik edirəm. Allah xoşbəxt eləsin inşallah. Böyük toydursa yar-yanlardan olsun. Kiçik toydursa böyük toyun görəsiniz inşallah. Nə olur gözəlim, əsəbləşmə, amma bizdə də çox maraqlıdır. Ofuşlar niyə küsmüsünüz? Məncə bunlara cavab verdim. Gülünə niyə danışmışsınız? Buna cavab verdim. Gülü xanımla küsülüsünüz? Buna cavab verdim. Çox qəşəngsiniz. Ofelia. Börəyin tarifini ətraflı ver. Börəyin tarifi vlogumuzda var. Ətraflı bir şəkildə. 3-4 vlog aşağı düşsəz görəcəksiniz. Alisa'nı heç döymüsünüz? Döymək yox. Amma acıqlanıram. Bir də poposundan vururam çox vaxt. Döymə. Az buydu uşağı döymə olar, dilsiz ağılsız uşağı. Amma təzə biraz narkozdan çıxanda çox əsəbləşirdim ona. Misal, düz deyə qanmır, sonradan peşman olurdum, amma nəyisə şey eləyəndə və yaxud nə bilim, nəyisə deyib dağıda biləndə çox əsəbləşirdim, amma indi elə deyiləm, düzəlmişəm. Nə olar, Ravi sizə gəlsin, gəlmir bacı, neynim? Adınız kimi özünüzdə gözəlsiniz, təşəkkür edirəm. Necə gözəlsiniz, bu şəkildə vəbşə qəşən düşmüşsünüz. Təşəkkür edirəm. Sizin vloglarınızı sevə-sevə izləyirəm. Gözəl bacım, növbəti vlogda qaynanan gülə qışqırtma edim. Baş üstü, gözüm üstü.
Hər zaman üzün gülsün, hər günün xoş və sevgi dolu keçsin. Təşəkkür edirəm. Gözəl bacı, Kürdəmirə gəlmək fikriniz var. Kürdəmirdə nə var bacı? Nə var Kürdəmirdə? Yazmalı yer var. Dağlara getmək olar da, Kürdəmirin Haydi, dağlarına. gedərik inşallah. Meşəliyinə Mən gedərik. Ağdaşa ümumiyyətlə düşünmürəm gəlməyi. Çünki məsəl üçün Ağdaşda Papagilin evi var. Yayda ora çox qəşəngdir. Amma belə yəni gəziləsi yerləri yoxdur deyə düşünürəm. Bəlkə də var, mən gedib görməmişəm, bilmirəm. Mən bilmək istəyirəm ki, siz Ofeliya xanımla danışırsınız, sizi sevərək izləyirəm. Bilmirəm, buna cavab vermişəm. İkinci uşaq, ay Allah, baxıcı xanım səhifəsi etiketləyə bilərsiniz. Atmır. Ne yazmışsınız anlamıram. Baxıcılara inanmayın arkadaşlar. Ev tiktirirsiniz yoxsa almışsınız. Bununla bağlı sonda bir açıqlama verəcəm. Salam Nilsin gözəl bacı. Bir sualınızım, atanızla görüşürsünüz və bacınız var, adı nədir? Atamla görüşmürəm, bacım var bəli, amma atamla heç bir şəkildə görüşmürəm, danışmıram. Nə olar cavab ver, bir dəfə yazdım, niyə cavab vermişsiniz? Alisa ilə bağlı açıqlama gəlmədi axı. Onun üstündə çalışırıq hal-hazırda. Narahat olmayın. Bir dənə götürü qoy eləyək. Gözəl bacı, səni çox sevirəm. Sən adın kimi çox gözəlsin həyatım. Təşəkkür edirəm. Çox sağ olun, var olun. Saçınızın rəngi nədir bilmirəm. O vaxt demişdiniz ki, Saadətlə uzaqlaşmağımıza səbəb ətrafımızdakı insanlar. Məncə Məryəmdən başladı. Xeyr, Məryəmlə adiyyəti yox idi. Salam gözəl necəsən? Təşəkkür edirəm. Ümumi VUP SMS edəndə adları nə yazmağınız maraqlıdır. Özəl deyilsə, ən əsası tacinin adını nə olaraq qeyd etmişsiniz? Tacinin adını canım qoymuşam, beyaz kalblə. Belə də qızlardır. Ümumiyyətlə, mən hamının adını yazarım, amma qabağına smalik qoyuram. Xoşuma gələnlərə qəşəng smalik qoyuram, xoşuma gəlməyənlərə qəşəng smalik qoyuram. Təsəvvür qızlar onu girir kanalda adlarına barır. Səni sevirəm, sizi Alisa Toys'da görmüşdüm, utanırdım gəlməyə, bu səfər gələcəm. Mütləq indirimlərimiz var, gəlib yararlana bilərsiniz. Gözəl bacım, nə vaxt düşünürsən evinizi hazırlamağa? Yeni ev habaq alasınız. Bir insan sizə qarşı pis hərəkət edirsə, siz də onun kimi qarşılıq verirsiniz. Elə eləyirəm? Yox, eləmirəm. Amma bundan sonra eləyəcəm. Yeni ildə ən birinci hədiyyəm nə oldu? Nə olub mənim hədiyyəm ən birinci? Heç mi? Mən kimə alıbdı bacı? Bir dənə tacir alıb, o da özüm almışam. Yəni özüm qeyib səndən bərabər almışam da, pulunu sən vermiş olsam belə. Salam, çox sevilirsiniz, çox da səmimi və gözəlsiniz. Təşəkkür edirəm. Alisin qalanması haqqında danışardınız, neçə dəfə yemək yeyir, necə verirsiniz? Səhər duranda, dünənə kimi süd vermirdim. Dünəndən başlamışam səhər süd verməyə. Mədəm cırılır. Amma ondan qabaq səhər yumurta verirəm, günorta süd verirəm, südlə piçenik verirəm, bananla yoğurt verirəm. Mən evdə makaron pişirmişsə, misal üçün nəsə pişirmişsə, onlardan ağzına qoyuram. Gündəlik olaraq özümüz nə yeyirsə, açıqlamanın bitməyini gözləyirəm uşaqlar. Bunu yeyim, mədəmin ağrısından ölüm. Alisin 2 yaşını böyük edəcəksiniz. Buna bir üzərində cavab verdim. İmkanın olsa xarici yaşamaq istəyərsən, çox. Özündə sevmədiyim bir xasiyyətin. Özündə sevmədiyim xasiyyətim. Əslində mən bütün xasiyyətlərimi çox sevirəm. Vallahi qurban olsunlar mənim pis xasiyyətlərimi. İşində səni motivasiya edənləri cavab gözləyirəm. İşində məni motivasiya edən, düşünürəm ki, məqsədlərim var. Onları etmək üçün də çalışmaq lazımdır. Misal üçün, qızıma ev eləməliyəm, özümüzə yaxşı bir gələcək üçün çalışmalıyıq. Ən azından arxamızda özümüzü idarə elə biləcək qədər pulumuz olmalıdır. Niyə agresiv danışırsan? Mən agresiv danışıram tacir. Mən danışıq tonum bu deyə həyatım. Mən yəni agresiv danışdığımı düşünmürəm. Ailə qurmamışdan əvvəl özünü ana kimi təsəvvür edə bilirdim. Necə bir hissdir? Edə bilirdim, bəli. Mən həmişə demişəm ki, mən çox gözəl ana olacağam. Və həmişə arzulamışam ki, mənim övladım mənim kimi olsun. Salam necəs, Allah saxlasın Alisi. Hamiləli zamanı ev üsulundan nə zaman bildin? Nə? Zamanı ev üsuluyla nə zaman bildin? Ona deməli, yəni hamiləliyim necə bilmişəm? Planlı bir hamiləlik idi mənim hamiləliyim. Yəni planlı idi, istəyirdim. Və bilirdim ki, misal üçün də mən hamiləyim. 2 numaranın cinsiyyətini bilirsən. 2 numara nədir? Hamiləyəm. İkinci də bizim oğlumuz olacaq, çox güman. Oğlum olsaydı adını nə qoymaq istəyərdim, gözəl xala, burada çox sevirəm sizi. Oğlum olsa Atilla ya da Alparslan, ikisindən birini.
Neçə yaşınız var? Mənim inşallah bu il 27 yaşım tamam olur. Ayın 12-si, aprelin 12-si. Takipçilərlə görüş edəcəksiniz. Məncə hələ tezdir onun üçün. Tacir böyükdür, yoxsa Şakir? Şakir. İkinci uşaq. Ondan dayım necə uşağı var? Gah deyirsiniz 2, gah deyirsiniz 3, gah deyirsiniz 5. Oxşu 4. Sizi çox sevirəm. Sadəcə YouTube'da adımı çəkə bilərsiniz. Adım Aylin. Sizi çox sevirəm. Aylin, öpürəm səni həyatım. Ritualları necə edirsən və ya hansı səhifə ilə? Ritual səhifələrini Instagram səhifəmizdə paylaşıram. Ritual kodlardır. Harda gəldi deyirsən. Dayanmadan təkrar edirsən və ən önəmlisi inanaraq. Tacirdən yeni mahnı gələcək. Tacirdə o qədər gözəl mahnılar var ki, sadəcə olaraq taciri motivasiya eləmək lazımdır. Onu da sizə buraxıram. Bir siz nə edirsiniz? Neçə nominam var? Bilmirəm. Heç onu da bilmirəm. 20 min Tacirin olmalıdır. 20 min olmalıdır. Bir 30 min eləyin uşaqlar. Tacirin kanalının birisi də Tacir Abdullayev. Qoyun həvəslənsin, mahnı çıxarsın. Allah hamd olsun. O qədər gözəl mahnılar var əlimdə, çıxartmır. Deyir, onsuz da baxmırlar. Halbuki Tacirin həqiqətən deyirəm, çox gözəl səsi var. Yoldaşım da deyə demirəm. Tacir oxuyanda mənim tüklərim biz durur, canlı oxuyanda. Bəziləri kimi fonoqram oxumur da, yəni mahnı səsinin üstündə işləmir. Tacir çox gözəl canlı olaraq, çox gözəl səsi var. Dünyaya 2 dəfə gəlmək şansınız olsa, Telefonu yuxarı tutun. dünyaya 2 dəfə gəlmək şansım olsa, elə bir şey olur, yəni. Nə bilim, mən ölməyə düşünə bilmirəm. Qorxuram. Əslində ölüm haqdır, onu bilirəm. Sadəcə olaraq, əslində əvvəl heç qorxmurdum. Dedim, öldüm. Amma indi Alisaya görə çox qorxuram. Deyirəm ki, heç olmasa onu böyüdüm, onu ağıllı bir qız eləyim. Öz sözlərini deyə biləcək, özünü müdafiə edə biləcək, bir yaşa çatsın. Toyun zadını görməsəm də olar. Amma özünü idarə edə biləcək bir qız olsun. Ondan sonra Allah. Yəni mən ümumiyyətlə deyirəm də, yəni onu yetişkin bir ağıllı bir qız eləyim, onu nə bilim onu heç kim sındırmasın, əzməsin, incitməsin. Onu o qədər güclü eləyim ki, ondan sonra Allaha qurban canımı alsa da olar. Amma hələ ki Alisa var deyə, balacadır deyə gözüm arxada gedərdi, yəni nə vaxtsa tez ölsəm. Allah eləməsin. 225 sizə nə öyrətdi? O, nələr öyrətmədi ay bacı. Bir insanın sevdiyini necə anlamaq olar? Hərəkətlərindən, sənə zaman ayırmasından, səni dinləməyindən. Yadınızda saxlayın. Əgər istər yoldaşınız olsun, istər sevgiliniz, istər nə bilim nişanlınız fərq eləmir və ya həyatınızdakı bir insan olsun fərq eləmir. Əgər bir insan səni dinləmirsə, əmin ol ki, o insan ümumiyyətlə səni istəmir. Çünki dinləmək çox gözəl bir şeydir. Dinlənildiyini bilmək. Misal üçün 33 dəqiqədir mən gözəl dinləyirəm. İlk gülünüz kimdən olub? Tacirdən. Düz deyirəm də aşkım. Büclərə inanırsınız qətiyyən. Qoç bürcəyəm, amma boş bürclərə inanmıram. Deyirlər ki, qoç bürcləri yalanı sevmir və yaxud yalan danışmır. Bütün gün yalan danışıram. Boş şeydir bacı, bürclər doğru. Allah'ın olsun. Qızlara o qədər yalan danışıram ki, qızlar deyir ki, bir gün sən həqiqətən nə istəsən, sənə inanmayacaq. 2025 sizə öyrətdiyi dərslər çoxdur. Əslən haralısınız, nənəniz falan sanki ləhcə ilə danışır. Bizim ləhcəmiz yoxdur ki, aşkım. Mənim haralı olduğumu tuta bilərsən. Məncə yox. Təşəkkür edirəm. Ananızla niyə az video çəkirsiniz? Ay bacı, neyniyim? Gec-gec gəl, buz olmada qalır. Nə qayrım? Bu il eviniz olacaqmı? Bax, evlə bağlı bizə çox suallar verirsiniz. Butona yaxınlaşıram da, hamısı da yeni suallardır. Yazırsınız ki, az gəlsin, az onu eləyin, az bunu eləyin, özünüzə ev alın. Valla, evi bizdən çox istəyən yoxdur da, and olsun Allaha. Qurban Allaha. Allah qismət eləyəcəksə və Allah görür ki, biz bunun üçün həqiqətən çalışırıq da. Misal üçün, deyirsiniz ki, o qədər gəzirsiniz, o qədər paltar alırsınız. Birinci növbədə bizim səhifəmiz var. YouTube'un başını buraxsaq, yəni bizim 500 min TikTok'da izləyicimiz var. Şükür Allaha, maşallah. 100 min də Instagram'da olacaq. Və misal üçün də mənə bunu göndərirlər ki, bunu dadına bax, bəyənsən izləyiciləri və tanıt. Mən də bunun dadına baxıram, bəyənirəm, sizə tanıdıram. Yəni bu oldu pulsuz. Başa düşdünüz. Sizə tanıdıram. Mənim sayəndə siz də bunu tanıyırsınız, qeyib alırsınız və razı qalırsınız ki, təbii ki, biz pis şeyləri ümumiyyətlə heç vaxt reklam eləmirik. Ya və ya özümüz istifadə edəmədiyimiz şeyləri ömür boyu reklam eləmirik. Çünki onun qəpiyinə kimi bizim övladımızın boğazından keçir, öz boğazımızdan keçir. Və yaxud nə bilim, əməliyyatımı soruşdunuz. Mən əməliyyata getdim, girdim, risk elədim, getdim, girdim. Nəticəsini çox bəyəndim. Pulsuz girdim, sizlə bölüşdüm. Yazırsınız ki, əməliyyata girincə, pul verincə ev al. Mən əməliyyatıma cəmi cümlə 95 manat pul vermişəm, o da analizlərimə. Əməliyyatlarımın heç birinə qəpiyim də çıxmayıb. Və onun sayəsində bədənimi
çox bəyənmişəm və izləyicilərimlə bölüşmüşəm və mənim sayəmdə ora yüzlərlə insan əməliyyata gedib. Mənim bəyənib bədənimi gedib. Yəni ilk olaraq məndə sınanıb da bu şey. Misal üçün, nə bilim, duxudur, səhifələr var, göndərik, gözəl xanım, duxu səhifəm var, bunu paylaşın, səhifəm artsın. Duxudur da, bəyənirəm, indi paylaşıram. Yəni biz bunlara xırda şeylər var ki, mən onlara pul vermirəm. Reklam sayəsində olur da, yəni bunları tanıdıram, reklam edirəm. Və ev almaq, inanın Allaha ki, bugünkü zamanə üçün çox çətindir. Bax, biz cavan 2 ailəyik də və bizim tez bir zamanda bir övladımız oldu, çox şükür Allaha. Bugünkü gün bizim evimizdə Alisanın bir dənə şeyi əksik deyil, nasıl ki, kirayədə qalırıq. Mənim uşağımın şkafında paltarları, yeməyi, içməyi, nə bilim, oyuncaqları, onun bir dənə çöpü əksik deyil. Hər şeyimiz var da, yəni şükür Allaha. Bir dənə evimiz yoxdur. Evdə ki, kartof deyil, soğan deyil, konfet deyil, ilk ödəniş həddindən artıq çox istəyirlər. Nə bilim, var da çox şeylər var ki, yəni ev almaq asan da olsa, vallahi Azərbaycanın yarısı kiraya qalır. Asan deyil axı almaq. Elə misal üçün binalar var deyə o boyda binalar tikiblər. Hər dəfə qabağından keçəndə deyirəm nə olardı? Bunun şərtlərini yüngül eləyərdi, hamı qeyb alardı, girərdi içinə. Misal üçün ilk ödəniş bir 10.000 istəsələr, deyərsən ki, hə, məsələn bunu alma, get 10.000 düzəlt ver al. Amma 10.000 istəmirlər axı, çox istəyirlər. Həddindən artıq çox istəyirlər. Və biz Razində qaldığımız üçün, işlərimiz Razində olduğumuz üçün biz də bu ərazilərdə ev istəyirik. Yəni ki, dünyanın o başına köçüb hər şeydən məhrum qala bilmərik. Çünki mənim yoldaşımın da işi burdadır, dostları burdadır, burada böyüyüb, burada oxuyub, bütün tanış-tanışı burdadır. Biz də buralardan bir ev axtardığımız üçün, baha gəlib çıxdığı üçün, ona görə hələ ki pulumuzu yığırıq. Yəni inşallah qismət olsa bu il Allahın izni ilə öz evimizdə olacağıq. İnşallah çalışırıq, əlimizdən gələni eləyirik. İnşallah ki Allah bizə qismət eləyəcək. Biz bir də addım atmışdıq. Prosto bizi aldatdılar. Hə, biz ona heç vaxt dilə gətirməmişik. Çünki istəməmişik də bunu bildirək. Amma bildirməməyimizin də səbəbi nə olub? Həmişə demişik ki, misal üçün biz o pulu halal qazanırıq və Allah bunu görür və halal pul ömür boyu itmir. Bununla neçənci dəfədir ki, tacirin topa ilə pulu gedir və Allaha and olsun ki, Allah onu qat-qat yerinə qoyub. Heç vaxt pis olmamışıq. Demişik, övladımızın canına gələn, bizim canımıza gələn, yoldaşımın canına gələn elə o pulla getsin. Haram yeyənlər. Biz ev üçün çox böyük bir addım atdıq. Ödəniş elədik. Əlimizdə olan qalanı, hər bir şeyini ödənişini elədik. Və bizi aldatdılar. Pulumuzu geri aldıq. Hamısını almadıq qəti şəkildə. Yarı-yarı dediyinə görə qaytaracaq. Yarısını aldıq. Yarısından çoxusu qalıb. Və onu da ki, deyir ki, qaytaracağım, nə bilim, beyləyəcəm. O şimdi işimiz, yəni məhkəmədə də belə deyim, belə izah eləyim. Amma biz bunun üçün addım atmışdıq. Və əslində pis olduq. Sonra biz oturduq tacirlə danışdım. Tacirə dedim ki, tacir, biz o pulun qəpiyinə kimi halal qazanmışıq da. Yəni onun qəpiyində haram yoxdur. Haram olsa deyərəm ki, Allah bizim bəlamızı verdi, pulumuz getdi. Biz özümüzü elə təsəlli elədik. Çünki biz bilirik ki, o pulu biz əziyyətlə qazanmışıq və mənim yoldaşım onu əziyyətlə qazanır. Mənim özüm əziyyətlə qazanmışam. Dedik ki, tacir getsin də, Allahları bilsin, özləri bilsin. Allah onun bizə 3 qatını yetirəcək, 5 qatını yetirəcək ki, və bu bizim başımıza daha öncə gəlib. Həqiqətən də biz çox böyük pullar itirmişik, yəni yığmışıq. Kiminsə pis niyyətindən, nə bilim, nəsə pullarımız gedib. Və Allah bizə onu, həmin o səbəb olanı da bəlasını verib. Çox şükür Allaha. Allah o pulu bizə qat-qat da yetirib. Yenə də bilirəm ki, Allah bizə yetirəcək və inşallah biz bu il öz evimizdə olacağıq. Kimsə bizi aldada bilər, nə bilim, bizi şey eləyə bilər, amma məncə Allah ən böyük gözəlidir, ən böyüdür, hamıdan da hər şeyi çox gözəl bir şəkildə bilir. Və bizə də hər şeyin ən gözəlini qismət eləyəcək. İnşallah. Uşaqlar, sualları oxuyuram. Gülü, Səma, Ofeliya, Saadət, Ofeliya. Xahiş edirəm, cavab verin. Ofeliyaya danışırsınız. Hamısı eyni suallardır. Bir dənə gözümə çarpan, Qarabağa gələcəksiniz. İnşallah, çox istəyirik əslində onu, inşallah. Nərgizin üzünü niyə göstərmişsiniz? Göstərmək olmaz, inşallah. Heç onlar ailə qurandan sonra belə göstərməyəcəm. Çünki Nərgiz özü dövlət işində işləyir. Əziyyət versəm mənə. Dövlət işində işləyir, ona görə göstərməyəcəm. Neçə kilo olsunuz. Hamısı demək olar ki, artıq eyni suallardır və mən tacirlə hələ tanış olmuşam. Tacirlik dəfə ad günündə görmüşəm uşaqlar. Qəşəng qışqırtmadır. SS Hüseyin. Bunu eləyəcəm. Mən yüksək səslə oxumadım.
Ona cavab verəcəm mütləq. Hə, buna da cavab verim. Sadət çəkdi, razı sən də başladın çəkməyə. Vay vay, öz fikrin olsun da. Sonra da deyirsən ki, bizdən fikir götürür. Allah birincisi sənin ürəyinə görə versin. İnşallah tez bir zamanda verər də və belə yazdığın üçün də görən verir. Birincisi, sorğu sualı xahiş edirəm izləyicilərdən. Girin Sadətin paylaşdığı vaxta baxın və mən 2-3 gün bundan qabaq sorğu sual qoyduğum zaman storyimdə də var. Bildirmişdim ki, sorğu sual suallara cavab verin. Mən də sizə YouTube kanalında cavab verəcəm. Bunu demişdim. İzləyicilərim yaxşı xatırlayırsa bilir ki, demişdim. Məndə sübut halında var. Və mən bugün baxdım ki, Sadət də sorğu suallara cavab verib. Demirəm, Sadət məndən götürüb. Qətiyyən elə bir şey demirəm. Hər kəsin Allah ürəyinə görə versin. Sadəcə olaraq bu, yəni kopya deyil də. Bu mənim öz fikrim idi. Sadəcə olaraq mən bunu bildirmişdim ondan qabaq və çəkdim. Bir də ki, bunu Sadət çəkib deyə mən çəkdim deyə bir şey yoxdur. Heç kim anasının qarnından nəsə öyrənmir. Hamı bir-birindən kopya uğurluyur, hamı bir-birindən nəyisə uğurluyur, hamı bir-birinin bütün kanalını güdür ki, görüm bu nə paylaşıb, dedim tez ondan qabaq mən paylaşam. Yəni bunlar hamımızda var. Heç kimdən heç nə şey eləmir də, yəni özündən ideya çıxartmır, hamıda var. Və çox iyrənc bir qadınsan ki, qadınsan da, adın da İmrızızı 3-dür. Yəni bunu yazmasaydım başıma daş düşərdi, əminəm. Çünki insan öz qəlbi ilə ölçülür. Sən də qəlbin budur da, neyini? Bu videoda demişdiniz ki, əsl adım gözəl deyil. Buna da cavab verdim. Həyatın marağını da tapırsınız. Nə bilim, qızımda, ailəmdə, hər şeydə. Sualların çoxsu, hamısı eyni suallardır. Hamısı da ofuşla bağlıdır. Buna ilk öncə cavab verdim. İnanın ki, bir çox sualların hər biri ofuşla bağlıdır. Son sual da oxuram. Gözəl bacı, sizdə olan iPhone 17 Dubayski necə işlər almağa dəyər? Xahiş cavablayın. Mən telefon Dubayskidir. Dubayski deyil arkadaşlar. Kaliforniya. Kanada. Qoblana da cavab verim. Yazmışsınız ki, ömrünün yanına niyə getmədiniz? Əməliyyat olanda o sizin yanınıza gəlmişdi. Bu arada bayramınız mübarək. Təşəkkür edirəm bayram təbriki üçün. Buna da cavab verim və videonu sonlandırıram. Ömrü əməliyyat olduğunu mənə bildirməyib. Daha doğrusu əməliyyat olduğunu mənə bildirib. Amma nə xəstəxananın yerini bildirib, nə əməliyyat günü harda əməliyyat olub, nə onu bildirib, heç bir şey bildirməyib. Və mən münəccim deyiləm, mən falçı deyiləm, mən ovucumun içini iynəməmişəm ki, mən durum tapım onun yerini falan filan. Mən əməliyyat olduğu gün ki, deyilmişdi ya ki, komaya düşüb, rəhmətə gedib. Həmin günü mən necə narahat olmuşam, necə haralara yığmışam, kimlərlə dalaşmışam, onu Allahım bilir, mən bilirəm, bir də Kənan abi bilir. Yəni, mən əməlli başda çox pis narahat olmuşdum. Ondan sonra öyrəndim ki, nə komaya düşüb, nə də rəhmətə gedib, özünə də yazdım. Dedim, mənə niyə bildirməmsən? Halbuki əməliyyatdan çıxmışdı və sağ-salamat idi. İstəsəydi mənə yazıb bildirə bilərdi ki, gözəl, filan xəstəxanadayam və yaxud filan yedim. Özü mənim narahat qalmağımda, mən cəm şəklində demirəm də, özü bilər, qıraqları demirəm, özüm haqqında deyirəm. Özü mənim narahat qalmağımı istəyib, özü mənim onun haqqında çıxan yalanlara inanmağımı istəyib ki, ortalığa çıxmayıb. Mən də inanmışam və bununla bağlı ondan bərk şəkildə küsmüşəm. Yəni, mənə ən azından bildirərdi. Mən onun rəfiqəsiyəmsə, o mənim yanımda olubsa, mənə bildirərdi ki, gözəl, mən salamatam, salamatçılıqda narahat olma, hər şey yaxşıdır. Mənə bunu bildirərdi, mən də narahat olmazdım. Mənə bildirmədi, mən də onu followdan çıxartdım. İncimə səbəbim yox, daha doğrusu, yəni silmə səbəbim onu bu olub. Və o özünü, misal üçün, mən görəmdə, storylərdə falan indi öz ailəmində mənə söz atır, amma mən o sözlərin heç birini öz üzərimə götürmürəm. Bilir, amma mənə atır. Misal üçün də söz atıb ki, kimlərsə əməliyyata gələndə mən yanında olmuşdum, kimlərsə belə eləyəndə mən oradaydım, mənə yığmışdı, neynəmişdi falan filan. Mən o sözlərin mənə atıldığını bilirəm. Sadəcə olaraq mən üzərimə götürmürəm. Niyə götürmürəm? Çünki mənim özümə görə haqlı cəhətlərim var. Əməliyyatdan çıxmışdı, sağ-salamat idi. Mənə bir kəmə yazardı, çünki ən çox mən narahat olmuşdum. Bütün xəstəxanaları yığmışdım, səhərə kimi yatmamışdım, ağlamışdım, çox pis olmuşdum. Həqiqətən də elə bilmişdim ki, ona nəsə olub. Və mənə son yazdığı mesaja kimi skrinləyib saxlamışdım ki, ayda bu mənə niyə belə yazıb. Yəni, mən haqlıyam. Kim məni qıraqdan necə... Haqlıyam deyə ki, özümə görə haqlıyam. Çünki mən onun padruqası idimsə, mənə bildirərdi. Ən azından deyirsiniz, yazıq əməliyyatda olub, necə yazardı? Necə olur, başqalarına yaza bilirdi, başqalarıyla danışa bilirdi. Mənə də yazmaq çətin idi. Mən kimə yığırdım, deyirdi ki, indi danışmışam ömrü, yəni ömrü yaxşıdır. Amma mənə deməyib.
Niyə deməyib? Demək ki, mən onun üçün önəmli bir insan deyiləm. Demək ki, məni narahat qoymaq istəyib ki, bacardı da. Ona görə münasibətimi, yəni salam, sağ ol da heç ümumiyyətlə yoxdur. Söz də atır storydə, neyinir özü bilər. Heç birini yenə deyirəm, özlərimə götürmürəm. Çünki mənim qapımdan içəri girib hər zaman övladımı necə çox istəyir, necə sevir, onu da bilirəm. Mən də həmişə demişəm ki, ömrü Alisaya qarşı tam başqadır. Məncə hərəni Fıranı yenə gələcək. Bunlar belədir, yəni. Hamının münasibəti budur. Hərəni Fıranı gələcək. Mən də zaten kinli biri deyiləm. Alisanı da çox sevdiyini bilirəm. Vəbşə kin saxlamıram ona. Yenə də amma inciməli olduğum yer, nöqsanın yeri buradır, yəni. Öpürəm sizləri. Ümid edirəm ki, suallarınızın cavabını yetəri qədər tam səmimi bir şəkildə sizlər üçün verdim. Yaxşı ki varsınız, yaxşı ki bizim izləyicilərimizsiniz. Qəlbinizi gözəl saxlayın. Gözəl saxlayın, çünki o dünyaya gedən də özünüzlə yalnız əməllərinizi və fikirlərinizi aparacaqsınız. Haqqa girməyin, haqsız danışmayın. Gözünüzlə görmədiyiniz şeyi, bilmədiyiniz şeyi xahiş edirəm yorumlarımda yazmayın. Çünki inanın ki, hərəni Fıranı qabağınıza çıxar. Öpürəm sizləri. Sağ olun. Sağ olun.